10 gündür davam edən 10-cu Qəbələ Beynəlxalq Musiqi Festivalı başa çatır. Bu musiqi bayramının ən sonuncu günündə bağlanış mərasimində festivalın ən tanınmış iştirakçıları səhnə alıblar. İlki olaraq Viva Opera, Yerusalim Simfonik Orkestri dünya klassiklərinin inci nümunələrini səsləndirir. Azərbaycan haqqında çox xoş və böyük təəssüratlarım var. Bu artıq 10-cu yubiley festivalıdır. Çox şadam ki, bu konsertdə çıxış etmək üçün Barselonadan olan dostumuz Salvador Brotons şəxsən təşrif buyurub. İnanıram ki, festival boyunca səslənən musiqi ilə yanaşı, bağlanış mərasimi üçün hazırladığımız proqram da iştirakçıların çox xoşuna gələcək. Mən burada olmağıma görə çox şadam, çox gözəl məkandır, akustika əladır. Burada dahi bəstəkarların musiqilərini ifa edirik. Azərbaycan bəstəkarlarından bəzilərinin əsərləri ilə tanışam. Xüsusilə Koroğlu ariyasını çox xoşlayıram. Hesab edirəm ki, Azərbaycan musiqisi haqqında hər kəs bilməlidir. Bağlanış konsertində çıxış edənlər arasında azərbaycanlı opera ifaçılarının çıxışları daha hərarətli alqışlarla qarşılanıb. Samir Cəfərov, Adil Axındov, Elnarə Məmmədova, Məhərrəm Hüseynov, Türkiyədən olan həmkarları, Minə Kürtoğlu, İtalyan, Kiara İssotton və Gürcistandan gəlmiş Georgi Çiçilidze ilə birlikdə dünyanın ən məşhur ariyalarını birgə ifa ediblər. Çox gözəl təşəbbüsdür. Azərbaycan və dünya klassik bəstəkarlarının musiqisi bir salonda səslənir. Fikrimcə, musiqi festivalının Qəbələdə keçirilməsi də uğurludur. Çünki insanlara Qəbələ haqqında məlumat verilir. Festivalın yekun konsertində bu cür məşhur orkestrin çıxış etməsi məni çox sevindirir. Artıq mənim üçün 5-ci festivaldır və mən gurur duyuram ki, 10-cu yubiley festivalında iştirak edə bilirəm. Keçən ildə bağlanış konsertində iştirak eləmişəm. Məncə bu çox, çox gözəl bir festivaldır ki, ayrı ölkələrdən bura musiqiçilər gəlir, turistlər gəlir. Biz həm öz mədəniyyətimizi, həm Qəbələdə Qəbələnin tarixini göstərə bilirik. Musiqi festivalının son konsertində dünyanın ən məşhur klassik əsərləri səsləndirilib. Tanınmış tenorlar Aida, Sevilya Bərbəri, Don Juan, Tosca kimi məşhur operalardan ariyalar ifa ediblər. Mozart, Giuseppe Verdi, Puccini, Rossini'nin möcüzəli musiqisi Yerusalim Simfonik Orkestrinin ifasında tamaşaçıları öz sehrinə sala bilib. Bu Azərbaycanın bir imicinə çevrilibdir. Hər bir dövlətin özünün musiqi festivalları, beynəlxalq konkursları, ümumiyyətlə dünya əhəmiyyətli tədbirlərin keçirilməsi hər bir dövlətə uğur gətirəcək bir layihələrdir. Bunun da Azərbaycanda olması təkcə bir çox konsertlərin, idman oyunlarının, yarışların keçirilməsi Azərbaycan üçün çox əhəmiyyətlidir. Ona görə də mən çox sevinirəm ki, bu 10-cudur, axarıncı olar. Proqram çox maraqlı idi, burada hər şey var idi. Həm muğam var idi, həm caz var idi, həm simfonik muziki. Əsas məsələ iki amil. Maarifçilik və kommersiyadan uzaq bir festivaldır. Çünki biletlər yoxdur, hər şey pulsuzdur və maarifçilik ibarədə biz hər bir şey bəstəkarlar və əsərlər haqqında məlumat veririk və ona görə cəmaat bəlkə ləzzətlə gəlir, qulaq asırlar. 10-cu dəfə keçirilən Qəbələ Beynəlxalq Musiqi Festivalında indiyədək dünyanın müxtəlif ölkələrindən tanınmış musiqi xadimləri, solistlər, dirijorlar, istedadlı gənc sənətçilər iştirak edirlər. Heydər Əliyev Fondunun təşkilatçılığı ilə keçirilən 10-cu Qəbələ Musiqi Festivalına Rusiya, İsrail, Amerika Birləşmiş Ştatları, İtaliya, Türkiyə, Gürcüstan, Macaristan, İsveç və İspaniyadan sənətçilər qatılıblar. Festivala dahi Üzeyir Hacıbəylinin Koroğlu operasından sevilən musiqisi Koroğlunun ariyası ilə yekun vuruldu. Yaqut Tapdıq qızı Fərəh Sabir qızı Rav Hüseynov, CBC Qəbələ.